Salam uşaqlar, bərabərsizliyin ardına baxaq Namazov kitabından. Tapşırıq 9. Bərabərsiz işlərin tam həlləri çoxluğunu tapın. 2A plus 7A kiçik 39 yazaq uşaqlar. 9-cu tapşırıq. 2A üstə gələ 7A kiçikdir 39. Toplasam eləyər 9A kiçikdir 39. Bizdə uşaqlar onda A'nın yerində mən yaza bilərəm 4, 3, 2 və 1. Daha doğrusu tam həlləri çoxluğunu deyirsiniz uşaqlar. Mən 4-dən ta ki sonsuzluğa doğru. Çünki 0, mənfi 1, mənfi 2, mənfi 3 nə yazsam hamısı 39-dan kiçik olacaq. 1, 5 yaza bilmərəm ki 9-u 5-ə vursam eləyər 45, o da alınmaz. Ona görə 4-dən mənfi ədədlərində hamısını yaza bilərəm. İkincisi, 5A çıx 2A kiçik bərabərdir 18. Burada eləyir 3A kiçik bərabərdir 18. A'nın yerində dura bilər. Buradan A'nı da tapsaq uşaqlar, tapa da bilərik. 18, 3-ə bölsəm neçə eləyir? 6. Deməli, burada 6 və 6-dan kiçik ədədlər 5, 4, 3 və digər bütün ədədləri yaza bilərik. Ardına baxaq. 17x çıx 11x kiçikdir 42. Eləyir 6x kiçikdir 42. X də kiçikdir. 42-ni 6-ya bölsəm eləyir 7. Burada da uşaqlar 7-dən kiçik bütün ədədləri yaza bilərəm. 5, 4 və s. 13x plus x kiçik bərabərdir 96. 14x kiçik bərabərdir 96. 96-nı 14-ə böləndə uşaqlar tam ədəd alınmır, qalıq qalır. Ona görə hesablayaraq taparam ki, məsələn, 14-ü neçə vursam 96-dan kiçik ədəd alınır. 14-ü deməli 7-yə vursaq, eləyər uşaqlar 98 alınmır. Deməli 7-dən kiçik 6. 6-nı da özün yaza bilərəm. Çünki 84 eləyir. 6, buraya yazıram x bərabər. 6, 5, 4, 3 və digər ədədləri yaza bilərik. Keçək 10-cu tapşırıq. 3-dən böyük hər hansı bir natural ədəd bu tənliyi bərabərsizliyini ödəyir. Hər hansı natural ədəd? X ədədi neçə ola bilər? Gəlin, baxaq. 21 çıx 8, kiçikdir x plus 7 çıx 2. Bunu həll eləsəm uşaqlar, 21-dən 8-ni çıxsam eləyir 13, kiçikdir x plus 7-dən 2-ni çıxsam neçə eləyir? 5. Uşaqlar, 13-ü, belə deyim, tənliyin sağına keçirmək istəyirəm. X plusdur 5, onda işarə dəyişir. Böyükdür 13, x də böyükdür 8. Deməli, mən burada x-in yerində uşaqlar 8-dən böyük istənilən ədədi yaza bilərəm. Sonra ikincisinə baxaq 10-cu tapşırığın. 9 plus 6 böyükdür x plus 30 çıx 23. 9-un üstünə 6 gəlsəm eləyir 15 böyükdür x 30-dan 23-ün çıxsam eləyir 7. Buradan da x plus 7 15-i sağ tərəfə keçirsəm dəyişir işarə. 15, x də bərabərdir. 15-dən 7-sini çıxıram, eləyir 8. Kiçikdir 8. Burada da uşaqlar 8-dən kiçik biz istədiyimiz ədədi yaza bilərik. Davam eləyək. 11. Modulun 3 və 8 arasında yerləşən tam ədədlər çoxluğunu yazın. Bizə deyir, deməli uşaqlar, 3 və 8 arasında yerləşsin və modulda olsun. 3 ilə 8 arası yerləşən ədədlər neçə yaza bilərim uşaqlar? 4, 5, 6 və 7. Modulda olduğu üçün uşaqlar, mən mənfi 4, mənfi 5, mənfi 6 və mənfi 7-ni də yaza bilərim. Çünki moduldur. Mənfi 4-ün modulu 4 çıxacaq. Ona görə də 4 bu 2 ədəd arasında yerləşə bilir. Yəni, 3 və 8 arasında 8 dənə ədədi yaza bilərəm. Tam ədədlər çoxluğu deyir çünki. Sonra 0 və 7 arasına baxaq. 0 və 7 arasında 1, 2, 3,
4, 5, 6 və bunların uşaqlar. Həm də nəyi yaza bilərəm? Mənfisini yaza bilərəm. Bir daha deyirəm. Moduldan da müsbət ədəd çıxdığı üçün ədədlərin həm mənfisini, həm də müsbətini yaza bilərəm. Modul deməsəydi, yalnız müsbət ədədləri yaza bilərəm. Mənfi 2 ilə 6 arasında hansı ədədlər yerləşir? Mənfi deməli 1, 0, 1, 2, 3, 4 və 5. Buradan da uşaqlar 2-nin də çəkim. Mənfi 2, mənfi 3, mənfi 4 və mənfi 5 ilə yaza bilərəm. Sonra mənfi 8 ilə 0 arasında desə hansı ədədlər yerləşir? Uşaqlar, mən buna deyirəm, boş çoxluqdur. Çünki heç bir ədəd yerləşmir, heç bir ədədin mənfi ədədlər də yazsam bura. Hamısı modlu müsbət verəcək və o da mənfi 8 ilə 0 arasında yerləşə bilməz. 12-yə keçək. 12-ci tapşırıq. Ədəd oxu üzərində verilən aralıqdakı tam ədədləri yazın. Yazaq uşaqlar. 12-ci sual. Demək, mənfi 2 və 6 arasında yerləşən tam ədədləri yazın. Mənfi 2 ilə 6-nın arasında hansı ədədləri yerləşir uşaqlar? Mənfi 1, 0, 1, 2, 3, 4 və 5. Sonra 0 və 8 arasında, 0 ilə 8-in arasında hansı ədədlər yerləşir uşaqlar? 1, 2, 3, 4, 5, 6 və 7. Mənfi 4 və 2 arasında yerləşən tam ədədlər istəyir. Mənfi 4 ilə 2-nin arasında. Mənfi 3, mənfi 2, mənfi 1, 0 və 1. Mənfi 5 ilə 6 arasında. Mənfi 4, mənfi 3, mənfi 2, mənfi 1, 0, 1, 2, 3, 4 və 5 yerləşir. Keçək bir dəqiqə. Deməli, 13-cü sual. Aşağıdakı bərabərsizlikləri ödəyən ən kiçik tam ədədi yazın. Uşaqlar, fikir versəz 13-cü tapşırıqda iki qat bərabərsizlik yazın. Necə gəlin bunların yoluna baxaq. Bu tipli misallar necə işləyirik? 2 kiçikdir x plus 3, kiçikdir 9. Buradan, uşaqlar, burada x-in yanındakı ədəd müsbətdir, düzdür. Hamısından 3-ü çıxıram. Mənfi olsaydı toplayacaqdım ki, bizə 0 versin. 2-dən 3-ün çıxsam, mənfi 1, kiçikdir. 3-dən 3-ün çıxsam, 0 qalır, x, kiçikdir. 9-dən 3-ün çıxsam, neçə eləyir? 6. Deməli, bir daha deyirəm, iç qat bərabərsizlikdə. X-in yanında nə durubsa uşaqlar, həmin ədədi biz islah eləmək istəyirik. Müsbət 3-ü nə ilə islah eləyə bilərəm? Mənfi 3-ü. Ona görə bütün ədədlərdən 3-ü çıxıram ki, ifadəm daha sadələşsin. İndi uşaqlar, x-in yerində neçə durar? 0, 1, 2, 3, 4 və 5. Mənfi 1-in 6 arasında yerləşən tam ədədləri yazdım. İndi mənə deyir ki, bu bərabərsizliyi ödəyən ən kiçik tam ədəd neçədir? Ən kiçik tam ədədim neçədir uşaqlar? 0. İkincisinə baxaq. 5 kiçik bərabərdir x çıx 1. Kiçikdir 9. Burada uşaqlar, minus 1 daxı üzərinə 1 əlavə eləyəcəm hamısının. Bu eləyir 6, kiçik bərabərdir. İslah olur x, kiçikdir 10. İndi x-in yerində duran ədədləri yazsam, 6-nın özünü götürəm çünki bərabərlik var. 6, 7, 8 və 9. Deməli, ən kiçik tam ədədim olur uşaqlar neçə? 6. Davam eləyək. Üçüncüsü. 4 kiçik bərabərdir y plus 2 kiçik bərabərdir 12. Müsbət 2-dir uşaqlar. Neyin əməliyəm? İkisini, bir dəqiqə. İkisini çıxıram hamısından. Burada qaldı. 2 kiçik 4-dən ikisini çıxıram 2. İslah olunur. İkilər islah olunur, qalır y kiçik bərabərdir 12-dən də ikisini çıxıram. İndi y-in yerində nə dura bilər uşaqlar? 2, 3, 4, 5, 6, 7, 8, 9 və 10. Altda bərabərlik işarəsi var deyə 2 və 10-u da götürürəm. Bizdən istəyir ən kiçik tam ədəd. Ən kiçik tam ədədimiz neçə olur uşaqlar? 2. 4-ə baxaq.
6 kiçikdir y çıx 3. Kiçik bərabərdir 8. Çıx 3 də axı. Hər birinin üzərinə 3 əlavə eləyirəm. 9 kiçik oldu qaldı y. Kiçik bərabərdir 11. Y-in yerində durur uşaqlar 10 və 11. Y-in yerində duran ən kiçik tam ədədimiz olur uşaqlar. 14. Aşağıdakı iki qat bərabərsizliyi ödəyən ən böyük tam ədədi istəyir. Yenə eyni qayda uşaqlar. Yazaq. 14-cü tapşırıq. Deməli 5 kiçikdir x çıx 1 kiçikdir 7. Çıx 1 daxı uşaqlar hamısının üzərinə 1 əlavə edir. 6 kiçikdir x kiçikdir 8. X-in yerinə neçə duracaq uşaqlar? 7. Bir dənə x-in yerində saydınız. 6 ilə 8 arası neçə yerləşir? 7. Demək, ən böyük ədəd olur 7. 4. Kiçik bərabərdir x plus 3. Kiçikdir 8. Plus 3-dü deyə hamısından 3-ü çıxıram. 1. Kiçik bərabərdir. İslah oldu, qaldı x kiçikdir 5. X-in yerində neçə durur uşaqlar? 1, 2, 3 və 4. Ən böyük tam ədədimiz neçə olur? 4. Davam eləyək. Üçüncüsü. 3 kiçikdir x plus 2 kiçik bərabərdir 6. Plus 2-dir. Hər tərəfdən 2-ni çıx. 1 kiçikdir x kiçik bərabərdir 4. Burada da x-in yerində durar uşaqlar. 2, 3 və 4. Sonra digərinə baxaq. Burada da ən böyük ədədimiz olur. 4. 5 kiçik bərabərdir x çıx 1, kiçik bərabərdir 7. Hamısının üzərinə 1 əlavə edirik. 6 kiçik bərabərdir x kiçik bərabərdir 8. Burada da x-in yerinə neçə durur uşaqlar? 6, 7 və 8. Ən böyük tam ədədimizdə neçə olur? 8. 15. Bu zaman uşaqlar bizdən iki qat bərabərsizliyin təməlləri çoxluğunu istəyir. Bunu da yazaq. Ən böyük ən kiçik ədədi istəyirdi bayaq. Onsuz mən tam ədədlər çoxluğunu yazırdım. Yəni, eyni işi olacaq bizim üçün. Baxaq 15-ə. 5-ə. Deməli, mənfi 6 kiçik bərabərdir x plus 2x. Kiçikdir 21. Mənfi 6 kiçikdir. Kiçik bərabərdir. X ilə 2x-i toplasaq neçə edir uşaqlar? 3x. Kiçikdir 21. Burada da uşaqlar 3 var. Düzdür. Burada 3-ü də islah eləmək lazımdır. Hər tərəfi 3-ə bölürəm. Hər tərəfi bölürəm 3-ə. Mənfi 2 kiçik bərabərdir. X kiçikdir 7. İndi burada x-in yerində duran ədədlər neçə olur uşaqlar? Mənfi 2, mənfi 1, 0, 1, 2, 3, 4, 5 və 6. İkincisinə baxaq uşaqlar 15-in. Mənfi 4 kiçikdir. 5x çıx 3x kiçik bərabərdir. Mənfi 4, 5x-dən 3x-in çıxsın. 2x. Kiçik bərabərdir 10. Yenə uşaqlar, hər tərəfi 2-yə bölək. Mənfi 2-ni 2-yə bölsün. Mənfi 4-ü 2-yə bölsün. Mənfi 2 kiçikdir. 2-lər ixtisar gedir, qalar x. Kiçik bərabərdir 5. X-in yeri neçə durar uşaqlar? Mənfi 1, 0, 1, 2, 3, 4 və 5. Tam həllər çoxluğu istədiyi üçün mənfi 1, 0 yazıram. Natural həllər çoxluğu istəsə uşaqlar 1-dən 5-ə kimi yazaram. Üçüncüsünə baxaq. Mənfi 14 kiçikdir. 2y plus 5y kiçik bərabərdir 0. Buradan da mənfi 14 kiçikdir. 7y kiçik bərabərdir 0. Hər tərəf 7-yə bölünsə. Mənfi 2 kiçikdir. Y kiçik bərabərdir 0. Y də bərabər olan uşaqlar. Mənfi 1, 1 və 0. Sonuncusuna baxaq.
Mənfi 12 kiçik bərabərdir 9, y çıx 6, y kiçik bərabərdir 3. Mənfi 12 kiçik bərabərdir 96'ın çıxsam 3, y kiçik bərabərdir 3. Hər tərəfi 3'ə bölək. Mənfi 12'ni 3'ə bölsəm, mənfi 4, kiçik bərabərdir y, kiçik bərabərdir 1. Y-in yenisidir uşaqlar. Mənfi 4, mənfi 3, mənfi 2, mənfi 1, 0 və 1 aid. Keçir uşaqlar 16-cı tapşırığa. Üçə bölünən və iki qat bərabərsizliyi ödəyən tam ədədlər çoxluğunu yazın deyir. Gəlin yazaq. Birinci iki qat bərabərsizliyimizi yazaq uşaqlar. Mənfi 12 kiçikdir, x kiçik bərabərdir. 18. Bizə burada 3'ə bölünən ədədlər istəyir. Onda x'in yerində 3'ə bölünən uşaqlar tam ədədlər çoxluğunu yazmalıyam. 3'ə burada bölünəcək tam ədədlər. Mənfi 9, mənfi 6, mənfi 3, sonra 3, 6, 9, bir də 18'in, bir dəqiqə, 9, 18'dən əvvəl də var, 12, sonra 15 və 18. Yəni, bütün ədədləri yazmayın, ancaq 3-ə bölünən tam ədədlər çoxluğunda 3-ə bölünən ədədləri yazırıq. 17-yə baxaq. 5-ə böldükdə qalıqda 3 alınan və müəyyən bir iki qat bərabərsizlik verib bu bərabərsizliyi ödəyən natural ədədlər çoxluğunu yazın. Yazaq. Bu zaman uşaqlar cəmini istəyir, natural ədədlərin cəmini istəyir. Gəlin tapaq. 17-də. Deməli, mənə 5-ə böldükdə qalıqda 3 alınan. Birinci, biz 5-ə böldükdə qalıqda 3 alınan ən kiçik ədədi necə tapırıq? Yadınızda saxlayın uşaqlar. Neçəyə bölünən deyir desin. Tez ədədi 1-ə vurub üzərinə 3-ə. Cavab neçə eləyir 8? Deməli, 5-ə böldükdə qalıqda 3 alınan ən kiçik ədədi neçədir? 8. İndi bərabərsizliyimizi yazaq. İndi x-in yerində 8 durar. Bəs uşaqlar, digər ədədlərinizi tapaq. 5-ə bölündə demir, 8-in üzərinə 5 əlavə edə gəlirəm. 13, üzərinə 5 gəlsəm 18, üzərinə 5 gəlsəm 23, üzərinə də 5 gəlsəm edir 28 ki, bu da yerləşməz. Deməli, 8, 13, 18 və 23 ədədləridir. 5-ə bölünəndə qalıqda 3 alınan ədədlər. Bizdən də bunların cəmini istəyirsə uşaqlar toplayaq. 8, 13, 18 və 23-ü toplasaq, yəni hamısının qabağında plus qoyun birbaşa. Aha. Bərabər eləyər 62. 18-də baxaq uşaqlar. 12-yə bölüşdə qalıqda 5 alınır. Birinci ədədimi tapıram deyiz. 12 vur 1 plus 5. Neçə eləyir? 17. 12-yə bölünəndə qalıqda 5 alınır. Ən kiçik ədədim 17-dir. Bunu bildim. İndi bərabərsizliyimizə baxaq uşaqlar. 11 kiçikdir x plus 3 kiçik bərabərdir 39. Hər tərəfdən tez 3-ünü çıxıram. Alınır. 8 kiçikdir x kiçik bərabərdir 36. İndi uşaqlar burada x-in yerinə neçə duracaq? 17. 12-yə bölünən demişdi axı. 17-nin üzərinə 12 gəlirəm. İkinci ədədim 20. 9. 29-un üzərinə 12 gəlirəm. 41 eləyir və bu da bu aralığa daxil deyil. Cəmin istəyirsə onda məndən 17 ilə 29-u gəlin toplayaq. 6 cavabımız eləyəcək. 46. Sonuncu tapşırığımıza baxaq uşaqlar. 19-da da deyir ki, 6-dan kiçik hər hansı natural ədəd. Deməli, bu bərabərsizliyi ödəyir. X ədədi neçədir? Gəlin tapaq. Deməli, misalımız belədir. 23 üstə gələk 39, kiçikdir x plus 86 çıx 21, kiçik bərabərdir 43 plus 25. Birinci, sadələşdirmələrimizi aparaq. 23-ün üzərinə 39-u əlavə eləsək, eləyər 62, kiçikdir x 86-dan uşaqlar 21-ini çıxaq, eləyər 65. Bu da kiçik bərabərdir. 43-ün üzərinə gələrik 25.
eləyər 68. Azad eləmək üçün 65-dən hər tərəfdən 65-ini çıxaq. 60-dan 65-ini çıxsam mənfi 3 kiçikdir. X kiçik bərabərdir. 68-dən də 65-ini çıxsaq eləyir 3. İndi x-in yerində necə durur uşaqlar? Mənfi 2. Natural ədəd. Natural ədəd istədiyi üçün uşaqları yazmıram bunu. Natural ədədlər necə olacaq x-in yerində duran? 1, 2 və 3. 3 dənə natural ədəd bu bərabərsizliyimizi uşaqlar həll edir. Sağ olun uşaqlar.